Mart 1940 yıl. Bir konferansta söz alan Winston Churchill. Kudretli Fransız ordusu için Tanrı'ya şükredirəm. Churchill zannedirdi ki, Fransa'nın hərbi kudreti durdura biləcək faşist Almanyasını. 9 May 1940 yıl. Majino keçilməz deyən fransızlar təkəbbürlə burunları havada gəzirdilər. Ağlın ağıldan üstün olduğunu hardan biləydilər. 10 May. Reyx orduları Fransaya hücum etdi. Amma Majino'nun üzərindən deyil, cinahlardan dolanıb keçdilər. Fransız ağlı yetməmişdi cinahları bağlamağa və hava hücumundan müdafiəni təşkil etməyə. Meinstein dühası ilə 400 kilometr uzunluğunda, 8 kilometr dərinlikdə və bir-biri ilə əlaqələndirilmiş çox qatlı müdafiə xətləri sistemi ofsayta düşdü. Majino'nun 11 illik zəhməti də. 20 il öncəki qələbənin eyfariyyəsi ilə yaşayan fransızlar Reyx ordularının Majino'nun yanından dolanıb keçəcəyini, qürurlanaraq tikdikləri sığınacaqların, uzun müddətli atəş nöqtələrinin, gülləburan qüllələrinin Alman arxa cəbhəsinə anbar olacağını hardan biləydilər. 9 iyun 1940 il. Alman ordusu Paris'ə hücuma keçdi. 13 iyun 1940 il. Aşıqlar şəhəri faşist zabitlərinin tapdağı altında. 22 iyun 1940 il. Qanlı savaş 44 günə bitdi. Muzeydən çıxarılıb Kampeyn meşəsinə gətirilən vaqonda kapitulyasiya aktı imzalamaq zorunda qaldı Fransa və Parisdən paradla keçən faşist zabitlərinin cariyəsi oldu 10 minlərlə fransız qadın. 80 il sonra, il 2020 may. Sərxoş Paşinyanla terrorçu arayıq cıdır düzündə göbəyə atıb bir hovur dincəldikdən sonra Qarayenin alnındakı xaça and içdilər ki, bura onların dədələrinin vətənidir. Bizdə də bir inanc var. Yalandan and içənə and qənim olar. Amma bunu onlar bilmirdilər. İyunda Tovuz təxribatını törədib generalımızı şəhid etdilər. İlıq bir payız sabahı. Günlərdən 26 sentyabr. Cəzasızlıqdan azğınlaşan hayların növbəti təxribatı. Arxalandıqları iki şey vardı. Rus ordusu və bir də fransız mühəndislərin inşa etdiyi milyard yarımlıq Uhanyan xətti. Lakin hesaba qatmadıqları bir şey vardı. Dəmir yumruq. 27 sentyabr 2020-ci il. Günəş doğmadan 3 dik uçarımızı düşürdülər. O sabah şəfəqdən öncə doğdu ruhumuzdakı atəş. Doğru deyirlər, gecənin ən qaranlıq vaxtı sabaha ən yaxın vaxtı. Və yetər dedik, yetdi dedik, sizinlə anladığınız dildə danışacağıq dedik. Başlandı şanlı ordumuzun zəfər yürüyüşü. Düşmənin 30 ilə inşa etdiyi 6 metrlik beton tavanlı bunkerlərini, möhkəmləndirilmiş yeraltı sığınaqlarını, eskat və kontr eskatlarını, qarışıq mina sahələrini və bütün müdafiə istehkamlarını əlaqələndirən tunellər şəbəkəsini cinahlardan dolanmadı, darmadağın edərək əzib keçdi müzəffər Azərbaycan əsgəri. Başından sonuna dək yüksəkliklərə doğru hücum etdiyimiz savaşda sadəcə erməni hərb maşınını ayağımızın altına alıb əzmədik. Rus hərbi strategiyasını, taktikasını da yendik və Rus silah haqqındakı əsatirləri yerlə bir etdi rəşadətli əsgərlərimiz.
və şanlı zəfərimizi 28 il 6 ay boynu bükük qalan Şuşamızın işğaldan qurtuluşu ilə taclandırmaq. Hava və İranın quru yolu ilə gecə-gündüz daşınan Rus silahları, Yunan özəl qüvvətlərindən göndərilən dəstək taburları, dünyanın hər yerindən çağrılan Muzlular və İskəndər emlər belə əlimizdən qurtara bilmədi hayları. Vətən torpağımızı 2914 şəhidimizin alqanları ilə suvarıb, düşmənin başını dəmir yumruğumuzla əzdik. 9 noyabrda Paşik üç tərəfli bəyannaməni imzalamaq zorunda qaldı və işğal altındakı torpaqlarımız azad oldu sonunda. Amma 44 günə arxalarınca 13 min leş, 11 min fərari və minlərcə şikəst buraxıb qaçan düşmənə fransızların taleyini yaşadıq. Çünki biz türkük, yıxılanı vurmarıq, böyüşük bizdə qalsın deyərik, yendiyimizi əzmərik. Nə fransızlar, nə də haylar kimi əli yalana, suçsuza divan tutmarıq. Dostluğumuz sonsuza, düşmənliyimiz davamız bitənə qədər.